Burada quyu qapaqları, hidrantlar, siirtmələr, su trapı, yağış suyu barmaqlıqları, polad borular. Sumqayıt Kimya Sənaye Parkının rezidentlərindən olan Azertexnolayn Məhdud Məsuliyyətli Cəmiyyətin istehsal etdiyi bu məhsullar işğaldan azad olunan ərazilərdə su təchizatı sistemlərinin qurulmasında istifadə edilir. Məsələn, Hadrut qəsəbəsində Zəngilanın Ağalı və Mincivan kəndlərinin tikintisində, eləcə də Şuşada məscidin bərpasında müxtəlif layihələrin icrasında. Zavodda ən çox istehsal olunan məhsullardan biri quyu qapaqlarıdır. Hal-hazırda görürsünüz, yüzlərlə quyu qapaqları artıq istehsal olunub hazırdır. Ümumiyyətlə, zavod son il ərzində işğaldan azad olunmuş ərazilərimiz üçün istehsalını 4 dəfə artırıb və bunlar əsasən su təchizatı sahəsindəki məhsullardır. Həm bu məhsullardan sürgülü siirtmə, yanğın qidrantları, dəmir barmaqlıqları və s.-ni qeyd etmək olar. İşğaldan azad edilən ərazilərdə geniş miqyasda tikinti bərpa işlərinin aparılması istehsal müəssisələri üçün də yeni imkanlar açıb. Onlar öz məhsulları ilə yenidən qurulan Qarabağ və Şərqi Zəngəzurun bir parçasına çevrilirlər. Eləcə də məhsul istehsalını xeyli artırırlar. Layihələr olaraq deməli, infrastruktur və yenidən qurma bərpa işlərində quyu qapaqlarımız, yeraltı keçidlərdə yağış suyu barmaqlıqları, traplar, yağış suyu barmaqlıqları ümumiyyətlə infrastruktur layihələrində geniş istifadə olunur. Yanğın hidrantları, su siirtmələri su təchizatında, ondan başqa polad borularımız, polietilen, qofralı, kanalizasiya və su boruları aktiv şəkildə satışlarını həyata keçirdirik. İşğaldan azad edilən ərazilərdə aparılan tikinti işlərində yerli məhsullardan istifadə olunması onların keyfiyyəti ilə bağlıdır. Bu məsələyə istehsal prosesinin əvvəlindən sonuna qədər bütün mərhələlərdə diqqət yetirilir. Hal-hazırda biz dəqiq emal sahəsindəyik. Dəqiq emal sahəsində ön sahədən, yəni töküm olunmuş məhsullar gəlir və həmin o töküm olmuş məhsulların üzərində emal işləri görülür. Emal işləri həyata keçirildikdən sonra məhsulun boyanması və həmin məhsulların montajı prosesi həyata keçirilir. Hər bir istehsal elədiyimiz məhsulu maksimum dərəcədə test eləməyə çalışırıq və onları test edirik. Test etdikdən sonra onun keyfiyyətinə əmin oluruq ki, artıq o müştəriyə yararlıdır. Ötən il Qarabağ və Şərqi Zəngəzurda Azertexnolaynın 105, bu il isə 362 ton məhsulu istifadə edilib. Yerli tələbatı ödəməklə yanaşı şirkətin məhsulları həm də dünyanın 20-yə yaxın ölkəsinə göndərilir. Qeysər İman, Rövşən Ağalarov, Mümtaz Xəlilzadə, ATV Xəbər.